Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlər mən hamının çox sevdiyi yemək olan doğranı hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Bunun üçün mən bir dəstə ispanaq, bir dəstə keşniş, bir dəstə şüyük, bir dəstə nanə və bir dəstə də petruşka hamısını xırda-xırda doğrayıram. Göyərtilən hamısını incə doğradıqdan sonra mən hamısını bir qabın içərisinə əlavə edib də ilıq suyun içərisində biraz gözlətdikdən sonra yaxşı-yaxşı 5-6 dəfə yuyacağım. Belə baş üzərindən bir də ki, ələkdən istifadə edirəm ki, narın göyərtilər arasından axıb getməsin deyə. Və göyərtilər yuyulduqdan sonra suyunun yaxşı süzülməyini gözləyirəm. Və 2 kiloluq bançadakı qatığı mən qazana əlavə edib, üzərinə 2 yumurta əlavə edib, qarışdırıram qatığı bu cürünə. Yumurta həll olsun deyə və yuduğum göyərtiləri də qatığın içərisinə əlavə edirəm və artıq ocağın üzərinə qaynamağa qoymuşam. Bu arada da yarım stəkan yumurta düyünü kənarda qaynamağa qoymuşam və sonda isə qaynatdığım düyünü də əlavə edib ocağın altını söndürürəm. Və budur artıq yeməyimiz hazırdır. Çox ləzzətli, çox dadlıdır. Bişirən hər kəsə nuş olsun. Kanalıma dəstək olub abunə olmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə hələlik.